Noruz haqqında, Noruzun adət-ənələri, ümumiyyətlə Noruzun fəlsəfəsi haqqında istəyirik ki, növbəti qonağımızla söhbətimizi davam etdirək. Qonağımızsa filologiya üzrə fəlsəfə doktoru, Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun şöbə müdürü Ağaverdi Xəlildir. Ağaverdi, mənim sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Su çərşənbəniz mübarək olsun. Təşəkkür edirəm. Sizin de su çərşənbəniz mübarək ve bütünlükdə xalqımızın su çərşənbəsi mübarək olsun. Teşekkür ederim. Çok sağ olun deyirik. Ve elə onu da qeyd edək ki, milli mənəvi dəyərlərimizi özündə əks etdirən folklorumuz olsun, Novruz bayramı olsun, çərşənbələr olsun, hər birində bu adət-ənənə yaşanmaqdadır. Ve ne güzel ki, illər öncə yaranan bu bayram bugün müasir dövrümüzdə də xalqımızın ən sevdiyi və o adət-ənələrə riayət edərək keçirdiyi bayramlardan biridir ki, məhz su çərşənbəsində də konkret müəyyən rituallar var ki, biz onları gerçəkləşdiririk. Bunlar nələrdən ibarətdir? Hə, bu iri bir kompleksdir əslində. Yəni, Novruz bayram kompleksi bizim xalqımızın təbiətindən irəli gələn bir bayram olduğuna görə tərkibi də çox zəngindir. Həm tarixi qədimdir, həm də içində daşıdığı dəyərlər, adətlər, ənənələr baxımından çox zəngindir. Kifayət qədər zəngindir. Ona görə onu belə qısaca şəkildə təsvir eləməli olsaq, əlbəttə ki, bunun içində yaradılış var, bayramın içində yaradılış var, bayramın içində təbiətin ölüb dirilməsi var, eyni zamanda baharın qarşılanması var. Baxın, bu məsələdə xüsusilə dünya xalqları iki demək baxış üzrə bölünürlər. Biri odur ki, qışı qarşılayanlar, qışın gəlişinə sevinənlər, bir də qışı yola salanlar və baharın gəlişinə sevinənlər. Türk xalqlarının əsas xarakteri xüsusiyyəti ondan ibarətdir ki, və həm də fərqi ondan ibarətdir ki, onlar qışı yola salırlar, baharı qarşılayırlar. Bax, bayramın fəlsəfəsində yola salma ilə qarşılama bir-birindən ayrı-ayrı anlayışlardır, ayrı-ayrı kateqoriyalardır. Yola salma ilə bağlı çoxlu rituallar var, qarşılama ilə bağlı da rituallar var. Ona görə biz sudan başlayırıq, yəni bayram öncəsi, bayrama bir ay qalmışdan hazırlıqlar başlanır. Məhz suyla hər əşya, evin hər küncü, bucağı paklanır, təmizlənir. Əlbəttə, təmizlik birinci məsələdir. Bayrama o bir ay öncədən hazırlığın ilk şərti, əlbəttə ki, ev, eşik, həyat, baza təmizlənməsidir. Bu, fiziki təmizlikdir, məişət demək qayğılarıdır, onların təmizlənməsi, paklanması. Əlbəttə ki, bununla bərabər və bizim xalqımızın bura qazandırdığı ən böyük dəyər ondan ibarətdir ki, bizdə həm də mənəvi təmizlənmə prosesi bununla eyni vaxtda başlanmış olur. Yəni, hər dəfə bu bayram bizə imkan və şərait yaradır ki, biz mənəvi cəhətdən də paçlanaq, təmizlənək və dəyərlərimizi bəziləri ki, onlar il boyu istifadə olunmurlar, pasivləşirlər, onları yenidən aktivləşdirək. Hansı dəyərlərdir? Məsələn, deyək ki, xeyrxahlıq, deyək ki, məsələn, mehribanlıq, ondan sonra barış, paylaşmaq, bölüşmək, yardımlaşmaq və bu cür xüsusiyyətlər, xüsusilə bu əlamətlər günlərdə və ayrı bayram öncəsi olan bu bir ay müddətində yenidən bunu mərhələ-mərhələ aktivləşdirmə prosesi başlanır və gedir. Bax, bizim xalqımızın yaşatdığı və bugünə qədər qoruyub, gətirib çatdırdığı böyük dəyərlər bu bayramın içində və bu dövrdə xüsusilə aktivləşmiş olur. Ağaverdi mənim, çox doğru vurguladınız. Sanki bu Noruz bayramı bizim xalqımızın özəlliyini, bizim xalqımızın milli mənəvi dəyərləri olsun, bugünlərə qədər keçdiyi yol olsun, nə bilim, o milli mənəvi dəyərlərimizdə hər bir incəliyi özündə əks etdirən bir məqamdır. Elə siz çox doğru vurguladınız. Burada bir məqam da var. Məsələn, umu küsülər də artıq bunda barışmalıdır, müəyyən kompromislər olmalıdır. Bayramın ən böyük özəlliklərindən biri də budur. Yəni, böyüklərimizi gedib görmək, onların bir əllərindən öpmək, onları bir ziyarət eləmək. Bir də mən çox sevirəm bu bayramın özəlliyi budur ki, dünyasını dəyişənlər olsun belə, onların da məzarını ziyarət edirsən. Onlar da özlərini təkis eləməsində. Yəni, əcdad, ata-baba ziyarəti həm sağ olanlara, həm də dünyasını dəyişənlərə aiddir eyni dərəcədə. Yəni, biz əcdadlarımızı, valideynlərimizi və daha öncə dünyadan köçmüş yaxınlarımızı, doğmalarımızı, böyüklərimizi
Ve en önemli olan şehitlerimizi, xüsusilə bu bayram günlerinde demek ki ziyaret etmeliyiz, yad etmeliyiz. Onları mütləq hatırlamalıyıq ve onların ruhları elbəttə şad olacaqdır. O mənada eğer xalqın böyük sevgisi var bu insanlara. O baxımdan yani bizim o ziyaret demek değerimizin içinde ki biz onu qoruyub bu günə qədər saxlamışıq. Bu da var böyüklərimizin ziyarəti, valideynlərimizin ziyarəti, vəfat etmiş şəxslərimizin, yaxınlarımızın ziyarəti və onların hörmətlə xatırlanması bizim adətlərimizin ən önəmli tərkib hissələrindən biridir və bu gün də yaşayır, yaşamaqdadır. Xüsusilə bölgələrimiz üzrə fərqli-fərqli var. Çərşənbə öncəsi, çərşənbə günündə, bayram öncəsi, bayramdan sonra bu ziyarətlərin gerçəkləşdiyi yerlərimiz var. Ağa və Məcid müəllim, deməli su çərşənbəsindən bağlı biz kadrları izləyirik və görürük ki, qədim tarixə aid olan kadrların hər birində səhənglə bərabər gedərdilər, bulaqdan su gətirərdilər. Bu da suyun nə dərəcədə insan həyatında vacibliyindən xəbər verir. Amma bir məqam da ondan ibarətdir ki, bəzən də insanları yola salanda onun arxasınca su səpərdilər ki, yolu aydın olsun, uğurlu olsun. Su çərşənbəsi bu bir neçə nüansı da özündə birləşdirir. Və bugünün sırf su çərşənbəsi axşamında nələri etməliyik ki, Novruza doğru gedən yolumuz daha aydın olsun, daha güzel olsun. Birincisini dedik, elbette ki o təmizləmə prosesidir. Ondan sonra elbette su başına getmək, su üzərinə getmək, su çərşənbəsi günü bir növ suyu da ziyaret etmək. Su bizim xalqımızın təsəvvüründə, anlayışında və inanc sistemində, biraz o köhnəlmiş arxaik inanc sistemində orada bir müqəddəs dəyər məzmunu daşıyır. O baxımdan suyun da bir mübarəkliyi, suyun da müqəddəsliyi qorunur bu demək kompleksin içində. Ona görə biz su ilə bağlı olan nə varsa onları icra edirik. Yəni adətlərimizdə su üzərinə getmək, məsələn indi elə yerlər var ki, orada bulaq başı var, elə yer var, çay kənarındadır və s. O suyun ətrafına gedirlər, suyu ziyarət edirlər, evə təmiz su gətirirlər, həyata bacıya su çiləmək var və bu bütövlükdə qədimdir, olduqca qədimdir və qorunub qalıbdır. İndi bölgələrimizin bəzilərində saxlanılır, şəhər şəraitində bunları icra etmək o qədər də demək mümkün olmur və ya bu pasivləşir. Məsələn, o türk xalqlarında deyək ki, Altaylarda, Yaqutlarda, Sakalarda ıssaq var. Məsələn, o su ilə islatma var. O qədim su ilə bağlı olan... Bugün mən də Rəşada belə bir zarafat eləməyi düşündüm. Su ilə islatmaq. Gözləmədiyi bir an. Bu belə bir adətimiz var yəni su çərşənbəsində. Suda olan o müqəddəslik, mübarəklik ki, adamın arxasınca atırlar, inanırlar ki, onun işi uğurlu olacaqdır. Yəni su uğuru təmin edəcəkdir. O mənada o yolun açıq olsun, həmin arzusu, həmin duası ki var, ondan o suyun atılması bir-birini tamamlamış olur. Yəni elə o deməkdir, o onun rəmzidir, simvoludur. Suda mübarəklik var, suda müqəddəslik var. Xalqımız bunu yaradılışın ilk ünsürü olaraq bu cür dərk edibdir, bu cür başa düşübdür və ona hər zaman bu cür demək, mübarək bir hadisə kimi baxıbdır və qoruyub bugünə qədər saxlayıbdır. Onunla bağlı da su ilə əlaqəli müxtəlif demək adətləri bugün də demək xalqımız icra etməkdədir. Yeri gəlmişkən, Ağa və Məcid müəllim, su başına gedərkən insanlar o folklor nümunələrinə səsləndirirdilər, o gəlinlər bir-birinə sanki değişmə şəklində, hə? Bunu da, yəni Novruz ərəfəsində. O da bölgələr üzrə var, bəli, məsələn, Aşqal Əsgərin çərşənbə günündə çeşmə başında o misra şehirdən keçirmi? O sadəcə söylənmiş bir misra deyil ki, yəni çərşənbə günündə ora toplaşırlar, gəlirlər. Çeşmə başına xanımlar gəlirlər. Çeşmə başına xanımlar gəlirlər. Həm də orada bir qız seçimi də var. Yəni, bu da bir adətimizdir bizim. O da bir adətdir, bəli. Çeşmə başında gəlirlər, qızlar gəlirlər, gənc oğlanlar gəlirlər. Onlar gələcək həyatlarını mübarək bir gündə və mübarək bir yerdən başlamış olurlar. O zaman o yeni... Əslində, su mənbəyindən başlamaqda orada əsası qoyulan o sevginin də
su kimi axırcı, su kimi, su kimi axırcı, uğurlu, rəvan olmağına. Uğurlu, xeyirli olmağına bir mənəvi dəstək ifadə olunmuş olur. Yəni suyun demək daşıdığı o müqəddəslik dəyəri ki, xalqımızın inanc sistemində o qorunub qalıbdır. O yenə yeni başlanğıclara da bir mənəvi dəstək göstərmiş olur. İfadənizdə söylədiniz, qorunub saxlanıb. Bu çox əsas məsələlərdən biridir və bizim xalq olaraq böyüklüyümüzün bir daha bax Novruzda şahidi oluram. İndi yəqin gənclər bilməz, zaman zaman bizə yasaqlanıb, zaman zaman mütəmadi olaraq deyirdilər bu bayram olmasın, amma evdə nənələrimiz, biblərimiz hamı bir araya gəlirdi, Novruz nemətləri, təamları hazırlanırdı və yaracı insanlar da bundan yan keçə bilmirlər. Bu və ya digər şəkildə öz əsərlərində sətir altı olsa da, yəni yazıçılarımız olsun, şairlərimiz olsun, bəstəkarlarımız biraz əvvəl biz tablolardan, rəssamlardan danışdıq. Hər zaman işlərində bu Novruzu tərənnüm edib, yaşadıb bu günümüzə gəliblər. Mənim yadımda da Azərbaycan televiziyasında hər zaman Əzizə Cəfərzadənin Novruz haqqında deyimləri vardı. Uşaqkən səbində çox maraqla qulaq asırdıq. Yəni, ekrana bir növ kilidləyirdi bizi. Bunun ardınca, bir-birinin ardınca elə maraqlı fikirlər söylüyürdü ki, ruhu şad olsun. Və bu günlərə, bax, belə insanlar, sizin kimi ziyalılarımız bu Novruzu gətirib yaşatmaqdadırlar. Elə Azərbaycan televiziyası uzağa getirdik. Təbii ki. Novruz adı altında konsertlər verirdik. Amma Novruz kimi deyil, bahar sevincləri, mənim yadımda da həmişə 19-u, 20-si, 21-i gözləyirdik. Çox gözəl baharı özündə təcəssüm etdirən nəğmələr oxunurdu, şeirlər oxunurdu. Səhnəciklər qoyulurdu. Bəli, bu günümüzə gəlib çıxartmışıq biz Novruzu. Əlbəttə, burada həm bizim o demək televiziya quruluşlarımızın, kütləvi informasiya vasitələrinin, ədəbiyyat xadimlərimizin xüsusi rolu var. Xüsusilə o şəxslərin ki, onlar cəmiyyətin içində nisbətən mütəfəkkir insanlardır. Yəni, gələcəyi görən, irəli görən, millətin gələcəyini görən, dəyərlərin mənasını başa düşən, onların qorunmasının əhəmiyyətini dərk edən insanlar, onları istər birbaşa və ya sətir altı ilə, və ya müəyyən fragmentlə, epizodla, ideologiyadan müəyyən qədər qorunaraq və ehtiyatlı şəkildə hər halda onu təqdim edirlər. Amma bahar bayramı kimi onun verilməsi, əlbəttə ki, bu doğrudur. Elə bunun, bu bayramın əsas mərkəzində duran bahar bayramıdır. Yəni, qədim olanı da bahardır. Bəli. Onun üstünə başqa, demək, dövrlərdə müəyyən şeylər gəliblər, gediblər, amma yenə də bahar yerində qalıbdır. Və oradakı vahid element əslində baharın, yazın qarşılanmasıdır. Xalqımız baharın gəlişinə həmişə sevinibdir. Yaradılışa, dirilişə, oyanışa sevinibdir, o sevinci yaşayıbdır və onu həmişə qeyd edibdir. Çox gözəl, çox gözəl. Əslində, bizim üçün də çox maraqlı məqamlara aydınlıq gətirdiniz. Minnətdarıq. Təşəkkür edirik, bəli, qonağımız filologiya üzrə fəlsəfə doktoru, Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun şöbə müdürü Ağaverdi Xəlil idi. Ağaverdi müəllim, çox sağ olun. Sənət sözlə söhbət açdıq da. Sağ olun, mən təşəkkür edirəm.